Əlvidə Fəridə, əlvidə. Sən dünyalara dəyən bir qız idin. Mən bütün əzabların, bütün çəkişmələrin fövqündə dayanmış həqiqi insan hisslərinin nə demək olduğunu sən ya duydun. Əlvida, əlvida Fəridə. Qoy bu izdivac sənə yeni xoşbəxtlik gətirsin. Gözümə burada belə bir hədiyyə deyil. Yəqin ki, bu sənin uğurundur. Yaradıcılıq uğurlarınız bol olsun, Müşfiq bəy. Bol olsun ki, belə medallar çox qazanasız və qazandıqca da orada yazıların mənasını öyrənə biləsiz. Mənə bunu hədiyə veriblər, amma mən hələ də burada yazılanları 4-5 ildir dəqiqləşdirən biləm ki, orada bu hədiyə nə üçün veriblər? Nə ilə bağlı vermişlər? Burası bizim də hamıyı verirlər, mənə də verirlər, mənə də ötürdüm. Bəs filmdən sonra heç bir hədiyə, mükafat, heç bir şey olmadı? Mən belə deyim də, filmdən sonra sağ olsun bizim bəzi, mən hamıya ünvanlamam, sağ olsunlar. Məsələn, filmdən sonra qəşəng bizə mükafatlar verirlər, nə mükafatlar? Məsələn, söz mükafatı, bu nə idi, yəkin kişisi burada söz vardı. Amma mən əsr mükafatım oydu ki, bizim filmə gəlib, o çox sayılı ki, o tamaşaçı baxdı, o mənim mükafatım idi. Yəni, o tamaşaçılar şərait yaratdılar ki, biz ikinci filmə başlayaq. Aha. Onlar gəlməsəydilər, biz... Biraz da ikinci film haqqında da açıqlama verəcək. Ziyana uğrasaydı, təbii ki, ikinci film gəlməyəcəkdi. Ona görə də mən o tamaşaçılarımıza öpürəm. Amma deyirəm ki, Allah sizi var eləsin ki, siz gəldiniz, kinoya dəstək oldunuz. Mən bilmədim, axırda o intiqamın axırı necə oldu, Müşfiq? Bax, mənə də qaralı. İntiqamın axırı, intiqam axırı puludur, sonra gedir də şeyə. Aha. Moldovaya. İndi arxasında Moldovadan intiqamın sədası gələcəkdir, hə? Moldovadan gələcək. Özdə ola bilsin, intiqam Moldovadan kim nəsə gəldi. Sevinç gözləşəri! 1 milyon! İntiqam axırı ki, filmdə tək olmayacaq. Moldovadan öz İntiqam gətirdi, atlı şahzadəsini gətirəcək, şahzadəsini. Bir həndə şey var, intiqam ola bilsin ki, gətirdi Moldovadakini çəkişdən sonra. Sonra mən intiqam obrazından çıxdım, oğlum Müşfiq, prosto gətirdim, qaldı ola bilsin. Müşfiq, orada nəsə olmayan pulu bölüşdürmə məsələsi də var idi, Pəri ilə. O nə məsələ idi, 850 manatı dar gündə saxlamaq? Orada demiş ki, Pəri ilə intiqam ikisi həyəcanladılar. Hələ ortada heç nə yoxdur. Artıq pulu bölüşdürür. Yəni, olacaq, pul olacaq. 100 min manat pul olmalıdır. Biz onu deyirik ki, Nivaları, filan şeyaları, filan şeyaları hesablayıram, sonra deyirəm nə qədər qaldı, o deyir filan qədər, deyirəm bəs orada 850 manat vardı, 810 necə oldu, verdim anama. 100 min manatdan indi nə qədər pul qaldı ki? Ha? Pül. Ha? Ha? 100 min manatdan qaldı, 93 min 850 manat da qaldı. Vay, nana! Çiçbə! Sən 5 dəqiqənin içində 100 min manatın başına daş saldın ki, intiqam! İntiqam, sən bu pulları niyə cırta-pırta xərcləyirsən axı? Cırta-pırta niyə? İdi ağabamandı. Ora... Gör, nə qədər pul qalıb ala? Nə qədər? 92, nə qədər pul qalmışdı? Pul? 93 min. 93 min manat pul qalıb, hə? Hə, 93 min. Hə, bax, 93 min. 93 min? Hə. Bax, sən 850 səni. İntiqam, sən o 850 manatı deyirsən. Hə. Hə, mən o 850 manatı verdim anama. Hə, dar günümüzə saxlasın da. Hə? İşte, sən xarabi. Sən nə ağızda gələm danışsanı? Sən anama nə ki vermişsən ki? Sən icazəsiz mənim cibimə niyə girsən? Bəlkə də indi mən gedib yoxlasam heç mənim cibimdə 93 bində qalmayıb heç. Sən mənə inanmırsan, intiqam. Sən mənə inanmırsan. Sən 10 dəqiqə əvvəl belə deyildin. Pul yoxdur ortada, bunlar bunu cibinə girdi. Xəyal qurur. Həm də ki, Müşfiqgildə, Cənub bölgəsində belə bir şey var ki,
Nə olur olsun, qırağa pul atmaq lazımdır ki, dar günün üçün pul satırsan. Ümumiyyətlə, bizdə abdalı nənələrimiz neyliyik? Allah ölənlər zəhmət eləsin, mənim yazmaya ki, nənəm, bu çıxardar bilən belə boğca, birini asardı belə, içindən bilənsini çıxardırdı, onu da belə asardı bilənsini, onun içindən bilən çıxardırdı, axırı bilən qazet çıxardırdı, qazeti də asardı, qazetin içindən bağlı pul çıxardı. Yəni onu bizə nə qədər, nəyə görə bükürdü o? Onu elə o qədər şeyə bükürdü ki, bir dəm onu kimsə tapsa, başlasa onu asmağa vaxt gelir axı. O da ucu xəbər tutsun da, kimsə orada nəzir edir. Onu bir dənə şeyə büksə, sıraz onu götürür, gəzirlər də. Bəh, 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 eşq olsun. Bugün təbiətdə böyük bir inqilab baş verəcək. Gülümü sevdim. Düşük, mən siz nə edirsəm, mən siz kasete baxırsam. Yox, hə, mən... Bu nədir, Müşək? Ağlama, ağlama, 97. 97-in bəlkə sən... Balaca olar bundan da. Bəlkə də. 97-ci il mənim karnavalımdır. De görüm, pulun var. Pulun var. Pulun var. Var, var. Valla pulun var, gələrəm. Mən Lənkərana ardım gedəndə o yerlərə, o məktəbə gedib gəldiyim küçələrə baxanda doğrudan da yadıma düşür, bu heç ağlıma gəlməzdi ki, bir gün mən öz rayonuma gələcəm, yəni biz kasıb böyümüşük orada, yəni kasıb bir ailədə böyüyən bir uşaq gəlib bu yerə çəzəndə, mən heç vaxt oturub fikirləşməzdim, belə bir şey olacaq. Müşik, orada bir dənə nəsə mahnı oxumuşdun, Emaniyyəmiz intiqamda, başlayanda film, onu bir dənə tamaşaçılarımız üçün. I love you, my sheep. Hello, my people. My name is intiqam. Hər anda saxlayıram. Ağa bala, hazırdır. Hadi ki, bas, budur. Valla, Müşkün, mən sənin yerinə olsaydım, bunu yatdığım yerdə başımın üstünə vardım. My name is Indigam. Bəlkə də çoxları üçün Müşviqin hansı ətirlərdən istifadə eləməsi maraqlı olacaq. Elə isə xəbəriniz olsun ki, bayaqda Müşviqlə söhbət edirik, mən bir şey aşkarladıq ki, Müşviq həddindən artıq ətriyyat ölçüsüdür. Aa, bəşədim, mən ətriyyat. Dəlicəsinə. Dəlicəsinə seviyorum. Şükürün, gəldim, aa. Şükürün, gəldim. Həy, ya, ha. Ay, of, of, ayağım, fədiyəm vardı bunu çağırdı, ay, qız. Qalıb da burada, ha. Oh, maşallah, Müşviq. Qəhrəmanımız üçün ətrin qiymətinin də fərqi var. Yəni, o da bir çoxları kimi hesab eləyir ki, ətir nə qədər bahalı olarsa, bir o qədər xoşa gələn qoxulu olar. Hansı ətirləri sevirsən? Bax, yəni, ətir var ki, tam fərqli-fərqli ətirlərdir, amma onların iyiləri bir-birinə oxşayır da. Yəni, onlara biraz, yəni, üzrəsən, risofqalar çıxması ucuz ətirlərdən. Mən xoş deyirəm ki, o iyi gələndə
tam fərqli bir, heç bir ətirə oxşamasın da. Yəni hamı düşünsə ki, bu hansı ətir idi və yaxud da bilən adamlar desin ki, ha. Bəli, ona görə də mənim məsələn bu gördüyüm ətirdən. Mən də əgər toya 1500-ə 2000-ə toya. Mən toya getmirəm. Getmirəm toya, da səndən başlasın. Ya bahalı ətirə. Mən sənin mən müsahibələrində oxumuşam. Belə bir sən sual verdik ki, toya neçə gedirsən? Deyib demisən ki, rayon yerinə 2000-ə əyalətlərə. İndi qoy bir dənə mən icazə versəm verişini. Mən bütün sirlərini açıb təkrar verişini. İndi mən də sənin verişini bir dənə açım. Açıqla versəm. Mən ümumiyyətlə firmə başladığım gündən bu yana mən toya getmirəm. Heç bir toyda heç kəs məni görə bilməsin. Yəni demək olar ki, artıq bir ildir. Bir ildir mən məclisə gəlmirəm. Yox, sadəcə şükür Allah, mənim gördüyüm bu işdən, çəkdiyim filmimizdən, yəni şükür Allah ki, mənim oradan ruzum gəldi. Ehtiyacımı, çünki filmlə toy şənliyi aparmaq valla yəni, düz gəlmir. Hədiyə verməyi xoşlayırsan, yoxsa hədiyə almağı? Mən ikisini də daha doğrusu xoşlayıram. Yəni, gətirmişsə problemdir, mən yəni götürə bilərəm. Bu dəfə bilmədik, Müşfiq. Amma gələn dəfə mütləq. Heç mətbəx işinə qarışırsan, yoxsa yox? Mama evdə olmayanda, evdə heç kim olmayanda, ha. Bax, bax, bu mebelləri seçəndə heç dedin ki, belə olsun, rəngi bu olsun, heç bir şey yaxud dizaynı bu olsun. Yox, heç bir şey. Mən ev işlərində belə, yəni o da aktiv deyirəm, yəni mən səhər sütüm bir də... Amma bayaq danışırdın ki, belə bağlamalar eləyirik, elə yarpaqları büküldür. Yemək barəsində, denən abi, yəni yemək barəsində mən neydi? Müşfiq bəy, bəlkə də ananız yanınızda olsaydı, o qaşığı əlinizdən alıb sizi yaxşıca kötəkləyərdi. Səbəb çox sadədir. Dəmir qaşıqla qazanı tavanı qarışdırmazlar. Bəzi qadınlar var ki, hələ-mələ mətbəxə girəndə əllərini yumamış girirlər. Təmizlik, bəli, təmizlik lazımdır. Bir şey deyirik ki, Müşfiq, payaqdan Müşfiq olasınız. Müşfiq, əllərini yumur, bir dəmi durdur. Demə... Bütün sirrələr çəkəmişim. Görəyim, doğrudan mən maraqlıdır. Nə bişirirsən, Müşfiq? Bu? Ayətdə nə edəcəksən? Nət idi bu? Mama, bu nət idi? Deyirlər, malat olmalıdır. Kotlet. Bu kotletdir. Aha. Kotlet, bax, belə bu formada edirik. Baxın, gördünüz? Bax, bu formada eləyirik kotletləri. Belə qəşək. Qoyuruq, oh! Bəh, bəh, bəh. Belə oğlana, bu yaşına qədər. Necə oldu ki, qız vermədilər? Qız vermədilər, amma vermədilər deyəndə mən getdim ki, vermədilər. Elçi getməsən kimsə qapısına, düzünü dedir. Elçi getməmişim heç kəsin qapısına. Müşfiq, düzünü dedi, xayiş edin, bir etiraf edə. Heç indiyənəcə mətbəxdə nəsə hazırlanmışdın, heç deyil. Siz görmürsünüz mən necə mən bu dəqiqə həvəsdən hazır. Biraz yağ qaraldı, yəni ona fikir verməyin. Ha, biraz bu kotletin biraz ağzı əyildi. Ha, indidən qoymamalı idim, onu bağışlayın. Hala qoymamalı idim, mənə bağışlayın. Mən elə bir şey, elə bir protein qoydum ki, yön pomidor necə görsənir onun üstündə. Onu öyle qoydum, hala qoymazdır onu, hala qoymazdır. Amma öz aramızdır. Deyəsən, yemək bişirməklə elə də aranız yoxdur, ha. Ver yiyim örtiyatın məsəli sizdən uzaq olsun. Amma məncə bəylər də mətbəx işlərindən az da olsa baş çıxarmalıdırlar. Gözləyə görə ortaya nəsə çıxara biləcəksiniz ya yox. Əslində məndə elə şeylər olmur. Məndə əslində elə şeylər olmur. Prosta mən sadəcə həyəcanlandım bir az. Bəlkə bir qafiyə deyəsən, elə bir işlə. Xəzər TV gəlib bu günləri bizə. Xəzər TV gəlib bu günləri bizə. Xoş gəlib, səfa gətirib. Dür bizə. Müşfiq, elə bilsən bunu kəsməli, kəsib qoymaq. Mən baxıram, şey gəlmişəm gözə. Xahiş eləm. Mən, yəni, şeydirsiniz, mən həyəcanlanam. Mən nə qoymuşam, yəni yiyin geçsin də. Siz də
birazə. Nə üzvi qoymuşsan nazə. Gedirik üzü payuzə. Yazə.